Yine bu şehirde yüz yüze geldik. Neyini? Başka bir şehrimiz yok. Belki de biz hoşbaxt olabilirdik. Belki de hoşbaxtdik. Haberimiz yok. Aradan ne kadar il keçib gören? Tanıya bilmedim. Beni bağışla. Ben elə bilirdim sensiz ölürüm. Ben sensiz ölmedim. Beni bağışla. Seni dostlarımla, tanışlarımla. Ben tanış ederdim ne vaxtsa bir-bir. İndi özgeleri yad ehtiramla deyirlər tanış ol. Ne garibədir. Qoluna girerdim. Bu yadındadır. Gedərdi yolumuz, arzumuz şərik. Qolum qollarının lap yanındadır, toxunsa biz indi özür istəyərik. Sən elə bir vaxta rast gəldin mənə, ömrüm payız vaxtı, xəzəl çağıydı. Sən elə bir vaxta rast gəldin mənə, sənin gəncliyinin gözəl çağıydı. Nə deyə bildim ki, pənahsızam mən? Nə deyə bildim ki, pənah məndədir? Nə deyə bildim ki, günahsızam mən? Nə deyə bildim ki, günah məndədir? Sən elə bir vaxta rast gəldin mənə. Özüm öz halıma gülmək istədim. Sən elə bir vaxta rast gəldin mənə, təzədən dünyaya gəlmək istədim. Nə deyə bildim ki, ürəksən mənə? Nə deyə bildim ki, ürək deyilsin? Nə deyə bildim ki, gereysen mənə? Nə deyə bildim ki, gerek deyilsin? Taleyin qismət rast saldı bizi. Yolumuz haradasa kırılacaqsa, bitirəcəyiksə bir-birimizi, xatirəm yadında kalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah özünü öyrətmə məni. Hicran qoxusu ilə göynətmə məni. Əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, üzümü üzünə öyrətmə belə. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım, sonra da bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var. Harda olsa gəlib tapacaq məni, yaxıb yandıracaq bu ocaq məni. Gəl mən özünə öyrətmə belə, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə. Daha tərk edirəm mən bu şəhəri, son dəfə geriyə baxıb gedirəm. Unudub qüssəni, qəmi, kədəri, mən çox uzaqlara çıxıb gedirəm. Gedirəm yağışla, boranla, qarla. Mən qayıtmayacam gələn baharla. Bəlkə də verdiyim bu son qərarla özüm öz evimi yıxıb gedirəm. Mən çox uzaqlara çıxıb gedirəm. Getmək istəyirsən, bəhanəsiz get. Oyatma mürgülü xatirələri. Səsin həmin səsdir, baxışın ögey edirsən, səsin də yad olsun bari. Demirəm sən uca bir dağsan, əyil, demirəm qalıb da əlacım sənə. Nə səndə məhəbbət qara pul deyil, nə mən dilənçiyəm, əlacım sənə. Unutmaq istərəm, özüm özümdən bir daha ayrılıb haçalanmayım. Gecələr yataram bir fikirlə mən, səni düşünmüyüm, səni anmayım. Bu elə qayğı ki, bu elə qəm ki, azdırar yüzillik yolundan səni.